Bəstəkar, Azərbaycanın incəsənət xadimi Qəmbər Hüseynli 16 aprel 1916-cı ildə Gəncədə anadan olub. 1925-ci ildə Gəncədəki birinci dərəcəli məktəbdə təhsil almağa başlayır və musiqi sənətinə olan marağını daha da artırırdı. 1927-ci ildə orta məktəbdə oxuya-oxuya Gəncə Orta İxtisas Musiqi Məktəbinin tar sinifinə qəbul olunur. 1929-cu ildə isə Gəncə Pedagoji Texnikumuna daxil olur. Təhsil illərini sonralar Azərbaycanın böyük bəstəkarı olan Fikrət Əmirov və Tarzən Zərif Qayıbovla birgə addımlayırdı. Rastı, Şuru, Zabul Seygahını və başqa muğamları tarda məharətlə ifa edən gənc və istedadlı Qəmbər Hüseynli hələ tələbə ikən aşıq və el havalarını toplayıb nota alırdı. 1934-cü ildə texnikumun tar sinifini fərqlənmə diplomu ilə bitirən Qəmbər Hüseynli pedagoji kollektivin qərarı ilə təhsilini davam etdirmək üçün Bakıya göndərilir. Qəmbərin musiqi bəstələməyə olan hədsiz marağı onu bir an belə rahat buraxmır. O, görkəmli dramaturq Cəfər Cabbarlının sözlərinə Tellər oynadı romans mahnısını bəstələyir. 1939-cu ildə Qəmbər Hüseynli milli musiqimizin beşiyi olan Şuşanın musiqi texnikumuna direktor vəzifəsinə göndərilir. Unudulmaz sənətkarın romans lirikasının zirvəsi sayılan Ay işığında, gecələr uzanaydı, ilk məhəbbət, düşür yadıma, gülə gülə, sənsən və s. əsərlərindəki zərifliyə heyran qalmamaq mümkün deyil. Ancaq bəstəkarın mahnı çələngində öz təravəti xalq təranələri ilə könüllər oxşayan, bütün dünyanı diyar-diyar dolaşan bir sənət incisi də var. Cücələrim, Qəmbər Hüseynli deyəndə cücələrim, Cücələrimin sədası yaylanda isə Qəmbər Hüseyni yada düşür. Şair Tofiq Mütəllibovla birgə hələ 1948-ci ildə bu gözəl sənət incisini yaratmaq böyük sənət uğuru idi. Cücələrim o vaxtdan indiyə nə qədər dünyanın 100-dən çox xalqını dilinə tərcümə olunub. 31 iyul 1961-ci ildə Bakı şəhərində vəfat edib. 2018-ci ilin yanvarında Gəncədə bəstəkarın heykəli ucaldılıb.